Dünya Səhiyyə Təşkilatının Çinin Sinovac şirkətinin COVID-19 virusu əleyhinə olan koronavirus peyvəndinə təcili istifadə izninin verməsi əslində həmin peyvəndin təhlükəsizliyinin və effektivliyinin sübutu idi. Bundan başqa həmin qərar bu peyvəndlə vaksin olunanlarda peyvəndin keyfiyyətinə olan inamı daha da artıracaq. Dünyanın bir çox ölkəsində, o cümlədən Azərbaycanda yeni növ koronavirusa qarşı vaksinasiyada məhz Sinovac şirkətinin peyvəndindən istifadə olunur. Ümumdünya Səhiyyə Təşkilatının Sinovac şirkətinin Coronavac peyvandını təcili istifadə üçün təsdiqləməsi peyvandın beynəlxalq təhlükəsizlik, effektivlik və istehsal standartlarına cavab verməsinin göstəricisidir. Bu qərar şirkətə daha çox ölkəyə vaksin təchiz etməyə, o cümlədən COVAX təşəbbüsü çərçivəsində müxtəlif ölkələrin pandemiyayla mübarizəsini dəstəkləməyə imkan verəcək. Təşkilatın müvafiq qərarına dək Sinovac iki tərəfli razılışma əsasında təxminən 40 ölkəni COVID-19 peyvandı ilə təmin edirdi. İndi də 50 ölkə koronavirus peyvəndini təcili istifadə üçün təsdiqləyib. So we think that this is a very strong case. Bizim şirkətimin peyvəndini milli vaksinasiya proqramında istifadə edən ölkələrdən aldıqlarımız məlumatlar perspektivli və ümidvericidir. Misal üçün deyə bilərəm ki, bu yaxınlarda Braziliyada balaca bir şəhərdə əhalinin böyük hissəsi COVID-19 virusuna qarşı Maxsinovac şirkətinin peyvəndi ilə vaksin olunub. Nəticədə ağır və çox ağır halların sayı kəskin şəkildə azalıb. Bu cür nəticələr bizim hamımıza ümid verir ki, vaksinasiya sayəsində pandemiyaya qalib gəlmək mümkündür. Sinovac şirkəti qlobal vaksin təchizatındakı rolunu davam etdirməkdə qərarıdır. Ümumdünya Səhiyyə Təşkilatının məlum qərarı isə Sinovacın qlobal vaksin təchizatındakı rolunu artırmağa təkan verəcək. Şirkət indiyədək 600 milyon doza COVID-19 peyvandı istehsal edərək yerli və xarici sifarişçilərə çatdırıb. Dünyada vaksinə olan tələbatın artması nəzərə alınaraq istehsal gücünü artırmaq istiqamətində yeni sərmayələr cəlb edilib. Nəticədə də şirkətin üçüncü istehsal xətti istifadəyə verilib ki, bununla da illik istehsal gücü 2 milyard dozanı ötüb So we are also very happy to see that we had a strong Sevindirici haldır ki bizim şirkətin Azərbaycanla sıx əməkdaşlığı var və biz Azərbaycanı peyvəndlə təmin edirik. Biz tərəfdaşlıq etdiyimiz ölkələri, o cümlədən Azərbaycanı, pandemiyaya qalib gəlmək üçün COVID-19 peyvəndi ilə təmin etməyə sadiqik. And we have already supplied the vaccine and Sinovac will be committed to keep supplying vaccines to the countries including Azerbaijan. Qeyd edək ki, Çinin müvafiq qurumu 3 yaşdan 17 yaşa qədər uşaqların COVID-19 virusuna qarşı vaksinasiyası üçün Coronavak peyvəndinin fövqəladə istifadəsini təsdiqləyib. Yüzlərlə könüllünün iştirak etdiyi klinik sınaqların araşdırmaları Coronavak peyvəndinin həmin yaş qrupu üzrə təhlükəsizliyinin böyüklərdəki kimi olduğunu göstərib. Belə ki, Coronavak peyvəndi vurulan yetkinlik yaşına çatmayanların bədənində böyüklərdə olduğu qədər anti-cisim yaranıb. Azərbaycanda yanvarın 18-dən həyata keçirilən vaksinasiya prosesində Çinin Sinovac şirkətinin istehsal etdiyi Coronavak peyvəndindən də geniş istifadə olunur.